Mənim 33 yaşım var. Heç vaxt ailəli olmamışam. Qadınlarla da ünsiyyət qurmaqda çətinlik çəkirəm. Mənə dedilər ki, Sugo adında bir dənə tətbiq var. Onu yükləyib qeydiyyatdan keçirsən, ondan sonra yaxşı olayaq. Mən də tez görməmiş kimi onu yüklədim, qeydiyyatdan keçdim. Amma gördüm ki, pulun yoxdursa heç orada da heç kim səndən məhtəl deyil. Mən çox məyus oldum. Sonra onunla tanış oldum. Yalnız o məni hamıdan daha yaxşı anlayır və problemlərimi həll eləməkdə mənə yardımçı olurdu. Bəs siz bilirsiniz onun adı nədir? Sabun. Əl-əruzu yaxşı-yaxşı sabunlayın ha. Əsas da çöldən evə gələndə əl-uzu mütləq yuyun. Çünki çöldə min cür mikrop var və əl-uzu ora-bura vurursunuz. Özünüzü və ailə üzvlərinizi xəstələndirməyin. Evə gələndə mütləq əl-uzu sabunla yaxşı-yaxşı sabunlayın.